Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində mərkəzdə yerləşir. Leningrad layihəli 3 otaqlı mənzil təqdim edirəm. Yel çəkən bir mənzildir. Tam əşyalı şəklində satılır. Təbii sənəd kupçadır. Yel çəkən bir mənzildir. 9 mərtəbəli tam yaşayışlı binanın 5-ci mərtəbəsində yerləşir. Videomuzu axıran dinləyin ki, bütün məlumatlar videoda deyiləcək. Bura mənzilimizin qonaq otağı. Burada isə yerləşir digər yataq otağı. Leningrad layihəlidir. 9 mərtəbəli lifli binanın 5-ci mərtəbəsində yerləşir. Burada birinci eyvanı. Bura mənzilimizin giriş hissəsi, giriş qapısı. Burada isə üçüncü otaq yerləşir. Otaqlar hər biri geniş otaqlardan ibarətdir. Gördüyümüz kimi sanitar qovşaqları ayrı-ayrılıqdadır. Bugünkü bazara görə qiymət yaxşıdır. Qanuni 3 otaqdır. Qiymət 117 min manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Tam əşyalı qiymət 117 min manat. Geniş binanın həyəti var. Hər iki istiqamətdə qarşısı açıqlıqdır. İşıqlı bir mənzildən ibarətdir. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı kanalımıza abunə olmağı unutmayın ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər, sağ olun.